Deyirsən ki, səni bu vəziyyətə salan həyat yoldaşındır, hə? Ən birinci anam eləyibdir. Şövkət, həqiqətən sənin gözün görmür. Həmən mənim yoldaşım klinikasına aparıbdır. Mənim kağızlarım orada. Bu qızı niyə bu günə qoymusan? Deyir ki, məni vurub, öldürüb, başıma müsibətlər açıb. Gözün aç. Mən görmüşsən. Afiyorluq eləmə, gözün aç cinə. Nəyə görsən? Bəs anam vurmuşdu səni? Özünə aparmışdın ki, məni klinik ya. Anam vurmuşdu, anı kağız. O gəlin mənim evimə, mən onu qovmuşam, ona görə o belə elədi. Anacan, və sən də oğluna sahib çıxardın da. Mən oğluma sahib çıxdım, gəldi demirəm, sürüb gəlib evimə ki, sən oğlunu ver mənə. Mən deyim ki, ay qız, əl çək mənim oğluna. O xanımla, əri mənə 2-3 dəfə elçi gəldi. Əri də, özü də elçi gəldi, mən dedim ki, onun 3 balası var. Sənin oğlun subaydır. Git, oğlunu evləndir. Elə öz dediklərini elədilər, onlar özləri elədilər. Elədim ki, elədilər, ev onun qızın adınadır, ev mənim adımadır. Elədirdilər, onun adına deyil, külsənsən istifadə elədilər, bilmirəm indi dayı, axırı nə oldu? Yo, yo, bir dənə çıx çöldə sən çağıracaq. Anası bir gün danışma, anası bir dəqiqə bundan qabaq danışdıq çöldə sən danışma. Sevil xanım, qızınızın başına kim döyüb bu vəziyyətə salır? Mən birinci dəfə qızımın saçından yolu basmışam ki, mən bu uşağa heç vaxt getmə, biabır eləmə, sənin qız uşağın var. Qızınız deyir ki, mənim gözümü vurub bu hala salan anamdır. Əgər elə deyilsə, qoy elə desin. Travmaya bağlı olaraq sol gözündə hal-hazırda gizgah nahiyyədə qopması var gözünün dibində. Dəhşət. O bir uşaq üçün gəlib, nə deyirsən? Necə? Sən ona necə baxacaqsın? Sən ona necə baxasın? Sənə rəfiqən baxır, ona necə baxasın? Şövkət. Sən deyirsən ki, bu uşağa sən baxacaqsan. Baxacaq. Uşağın bədəni yaralar içindədir. Bu uşaqları da dağlamışdı, məndə olan uşaqları. Nə eləmişdi? Dağlamışdı şişinə. Dağlamışdı? Bəli, bəli. Kim bu? Bəli, bəli. Ayan, əllər yara. Baba, atam buradadır qızım. Gözümün önündə büyüdün, göremedim.